Galanews.com saytı xəbər verir ki, dünya sürətlə yayılan koronavirus səbəbindən vahiməyə düşsə də, Belarusiya pandemiyaya qarşı heç bir tədbir görməməsi ilə diqqət çəkir. Prezident Aleksandr Lukaşenko virusa qarşı ölkə olaraq heç bir tədbir görməyəcəklərini söyləyərək, belə hadisələr olur ən əsası çaxnaşma yaratmamaqdır deyə qeyd edib. Hadisə və itki sayının hər gün artmasına baxmayaraq, ölkələr antivirus tədbirlərini sərtləşdirməyə çalışırlar. Qeyd edək ki, bugünə qədər Belarusiyada 86 nəfər koronavirusa yoluxub.